Salam uşaqlar, necəsiz? Ümid edirəm, yaxşısız. Dərslik dəftər və qələmləriniz hazırsa, bugünkü dərsimizə başlayaq. Mövzumuz həndəsə fiqurlar, ümumiləşdirici tapşırıqlar. Siz bu zamana qədər həndəsə fiqurların bir hissəsi olan müstəvə fiqurları haqqında məlumat əldə etdiniz. Deyin görək, hansı müstəvi fiqurları, çoxbucaqları tanıyırsınız? Ən az sayda bucağa malik olan çoxbucaqlı hansı idi? Doğrudur, üç bucaq idi. Siz həmçinin üç bucaqların tərəflərinin uzunluğuna görə bucaqlardan dərəcə ölçüsünə görə müxtəlif növü olduğunu da bildiniz. Bəs bunlar doğrudur. Bərabər yanlı üç bucaq, bərabər tərəfli üç bucaq, müxtəlif tərəfli üç bucaq və dərəcəsinə görə düz bucaqlı üç bucağı öyrəndiniz. Bəs hansı dörd bucaqları öyrəndiniz? Xatırlayırsınızmı? Doğrudur. Trapesiya, romb, kvadrat, paralelogram, düz bucaqlı. Afərin uşaqlar. Biz sizlərlə bu çox bucaqlılar ardıcıllığını davam etdirə bilərik. Bəs deyin görək, ümumiyyətlə ardıcıllıq nə deməkdir? Siz bunu necə ifadə edə bilərsiniz? Bu zamana qədər hansı nizami ardıcıllıqları olan tapşırıqları həll etmisiniz? Ardıcıllıq bir-biri ilə əlaqəsi olan elementlərin ardıcıl düzülüşüdür, davamıdır. Bu zamana qədər siz yüzlü kvadrat, ədəd oxu və yaxud verilmiş müxtəlif ədədlər üzrə ardıcıllığı müəyyən etmisiniz. Məsələn, yüzlü kvadrat. Siz artıq bilirsiniz ki, yüzlü kvadratda sətirlər üzrə ədədlər soldan sağa doğru bir vahid artan sırayla, yuxarıdan aşağıya doğru isə 10 vahid artan sırayla düzülmüşdür. Ədəd oxunda isə bu qayda belədir. Soldan sağa doğru ədədlər bir vahid artan sırayla düzülüb. Bəs gəlin bura diqqət edək. Burada ilkin verilmiş ədəd 5-dir. Doğrudur, 4 vahid artaraq davam etdirmişik və biz bu qaydanı artıq öyrəndikdən sonra növbəti həddi, növbəti ədədi biz rahatlıqla tapa bilərik. İndi isə biz sizlərlə öyrəndiyimiz müstəvi fiqurlar üzərində bir neçə ardıcıllıqları nəzərdən keçirəcəyik. Bu ardıcıllıqlar müxtəlif cür qurula bilər. Məsələn, formasına görə. Buradan aydın şəkildə görünür ki, birinci gələn fiqur artıq bu sizə məlumdur, bu bir rompdur, növbəti paralelogram. Düz bucaqlı, diqqət edirsə, artıq yenidən doğrudur. Romb gəlir, ardınca paralelogram və düz bucaqlı. Burada rənginə görə gördüyünüz kimi 3 rəng var və ardınca yenidən ilk rəng təkrarlanıb. Sayına görə 1, 2, 3, 4 bu say əlbəttə ki, artırıla bilər və müxtəlif cür artma qaydası ola bilər. Vəziyyətinə görə, onların dayanma mövqeyinə görə bunu biz müəyyən edə bilərik. Həmçinin təkcə formasına, rənginə görə yox, ola bilər ki, bunlar qarışıq şəkildə olsun. Həm formasına görə, həm də rənginə görə. Bu isə sizə verilmiş tapşırığın şərtindən asılıdır. İndi isə gəlin tapşırıqları bir yerdə həll edək. Fiqurları aşağıdakı düzülüş qaydası davam etdirin. Növbəti iki fiqur hansıdır? Gördüyünüz kimi sizlərə müəyyən bir ardıcıllıq verilmişdir. Şərtdə bizə deyilir ki, aşağıdakı düzülüş qaydası davam etdirin. Gəlin biz öncə diqqət edək görək, burada verilmiş fiqurlar hansı ardıcıllığa düzülmüşdür? İlk gələn fiqur bucağının sayına görə, bəli, bu bir 5 bucaqlıdır. Davam edək, növbəti paralelogram, növbəti kvadrat. Baxaq. 5 bucaqlı, paralelogram, kvadrat. Doğrudur. Məncə artıq siz hansı ardıcıllıqla fiqurların düzüldüyünü müəyyən etdiniz. Kvadratdan sonra 5 bucaqlı gəlib. Gördüyünüz kimi biz burada müəyyən etmişdik ki, kvadratdan sonra 5 bucaqlı gəlmişdir. 5 bucaqlıdan sonra artıq bizə məlumdur ki, paralelogram, paralelogramdan sonra isə hər zaman kvadrat gəlib. Gəlin biz şərtdə deyildiyi kimi bu qayda ilə biz də ardıcıllığı davam etdirək. Kvadratdan sonra 5 bucaqlı, 5 bucaqlıdan sonra paralelogram, paralelogramdan sonra isə kvadrat gəlməlidir. Şərtdə bizə başqa nə tələb olunurdu? Deyilirdi ki, növbəti 2 fiqur hansıdır? Test şəklinə verilmişdir. Gəlin variantlara baxaq. Deyilir, bura qədər hissə bizə verilmişdir. Biz isə bu 3 fiquru yazdıq. 5 bucaqlı, baxaq, doğrudur, kvadratdan sonra 5 bucaqlı gəlmişdir, sonra deyilir kvadrat. Xeyr, paralelogramdır, olur ki, bu A variantı deyil. B variantına deyilir ki, paralelogram və kvadrat. Artıq biz dedik ki, kvadratdan sonra gələn fiqur 5 bucaqlıdır. Bəs burada C variantında 5 bucaqlı doğrudur, növbəti ardınca gələn fiqur isə paralelogramdır. Deməli, doğru variant bu testdə C variantıdır.
Növbəti tapşırıq. Səlim 2 düz bucaqlı, 2 dairə, 1 5 bucaqlını təkrarlamaqla 17 fiquru ardıcıl çəkib. Bu fiqurlardan neçəsi 5 bucaqlıdır? Fiqurların sayı 21, 24, 30 olsaydı, 5 bucaqlıların sayı neçə olardı? Uşaqlar, burada gördüyünüz kimi bizdən 2 sualın cavabını tapmaq tələb olunurkən, öncə 1-ci sualın cavabını tapmağa çalışaq və bunu biz də dəftərimizdə çəkərək həll edək. Əlbəttə ki, siz dəftərinizdə çəkəcəksiniz, mən siz lövhədə sizlər üçün nümayiş etdirəcəyim. Baxaq, deyilir, öncə 2 düz bucaqlı, gördüyünüz kimi hər bir fiqur görsəndikdən sonra altında onun sayı da qeyd olunacaq, çünki bizə 12 ardıcıl fiqur çəkmək tələb olunur. 2 düz bucaqlını çəkdik, növbəti 2 dairə, 1 5 bucaqlı. Tamamladıq. Bir təkrarımıza davam edək. 2 düz bucaqlı, 2 dairə, 1 5 bucaqlı. Artıq 10 fiqurumuz hazırdır. 2 düz bucaqlı, 2 dairə, 1 5 bucaqlı, 15. Deməli bizə 2 dənə lazımdır. Hər zaman 5 bucaqlıdan sonra 2 düz bucaqlı çəkirdik. Odur ki, 2 düz bucaqlı da çəkdik. Artıq bizim 17 fiqurumuz hazırdır. Davam edək. Bu fiqurlardan neçəsi 5 bucaqlıdır? Baxaq. 1 2 və 3. Deməli, bunlar içərisində 3-5 bucaqlı var. İndi isə gəlin uşaqlar, 5 bucaqların yerləşdiyi sıraları da aşağıda qeyd edək. 5-ci, 10-cu və 15-ci. Deməli, hər 5 fiqurdan biri 5 bucaqlıdır. 5-5 artan sırayla. Deməli, biz birinci sualın cavabını müəyyən etdik ki, 17 fiqurdan cəmi 3 ədədi 5 bucaqlıdır. Deyilir, fiqurların sayı 21 olsaydı. Gəlin bu səfər fiqurlar çəkməyik. Özümüz müəyyən etməyə çalışaq. Dedik ki, bu fiqurlar 5-5 artır. 5, 10, 15, növbəti. Bəli, 20. Deməli, 20-ci çəkdiyimiz fiqur artıq 5 bucaqlı olacaq. Növbəti 5-i əlavə edə bilərəmmi? Bu zaman 25 olacaq, amma bizə deyir ki, 21 fiqur olsaydı. Deməli, biz buradan bu nəticəyə gəlirik ki, əgər 21 fiqur çəksəydik, bunlar içərisində 4-ü 5 bucaqlı olacaq idi. 24, bəs 24 fiqur çəksəydik, gəlin bunu qalxlı bölmənin köməyi ilə müəyyən edək. 24 böl 5. Bölməməmizi həll edək. Qalxı bölmədə qisməti necə müəyyən edirdik? Doğrudur. 5-ə qalıqsız bölünən, bölünəndən kiçik ən böyük ədəd. 24-dən kiçik 5-ə bölünən ən böyük ədəd 20-dir. Neçə dəfə 5 20-dirdi? Doğrudur. 4 dəfə. İndi qalığı tapaq. 24 çıx 20 bərabərdir 4. Bunlar içərisində 24 bizim çəkdiyimiz bütün fiqurların sayıdır. 5-5 addımladığımızı bildirir və onu bildirir ki, burada 24-ün içərisində 5 4 dəfə işlənmişdir. Deməli, 24 fiqur olsaydı, bunlar içərisindən yenidə 4-ü 5 bucaqlı olacaq idi. Bəs 30 olsaydı, məncə bunu çox rahatlıqla tapdınız, çünki 30 böl 5 bərabərdir 6. Deməli, əgər fiqurların sayı 30 olsaydı, 5 bucaqların sayı 6 olacaq idi. Davam edirik. Dəftərinizdə uzunluğu 6 cm, eni 4 cm olan düz bucaqlı çəkin. Bir parçanın köməyi ilə düz bucaqlını kvadrata və kiçik düz bucaqlıya ayırın. Kvadratın tərəfi neçə cm oldu? Artıq siz düz bucaqlı ilə tanışsınız. Deyin görə düz bucaqlı haqqında nələri bilirsiniz? Doğrudur, düz bucaqlının 4 tərəfi, 4 təpəsi və 4 bucağı var. Düz bucağın qarşı tərəfləri bir-birinə bərabər və paraleldir. Deməli, əgər uzunluğu 6 cm olan bir düz xətt çəksək, bu deməkdir ki, onun qarşı tərəfi də verilmiş çəkdiyimiz tərəfə uyğun olaraq paralel və bərabər olacaq. Onu da həll etdik. İndi eni 4 cm, əgər bu isə 4 cm-sə, deməli, qarşı tərəfdə 4 cm olacaq. Davam edək. Bir parçanın köməyi ilə düz bucaqını kvadrata və kiçik düz bucaqlıya ayırın. Budur, biz bir düz xətt çəkdik və burada yaranan hissə kvadrat, burada isə kiçik bir düz bucaqlı yarandı. Gəlin kvadratın, həmçinin düz bucaqlının tərəflərinin uzunluğunu biz müəyyən edək. Artıq görürük ki, əvvəlcədən çəkdiyimiz düz bucaqlının bir tərəfinin uzunluğu 4 cm-dir. Deməli, çəkdiyimiz kvadratın da bir tərəfinin uzunluğu 4 cm olacaq. Artıq sizə məlumdur ki, kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Odur ki, deməli, bu hissədə olacaq 4 cm, bu hissədə, həmçinin
bu hissə. Biz həmçinin müəyyən edək ki, düz bıçağın tərəflərinin də uzunluğu nə qədər olacaq. Bildik ki, bu hissə 4 sm, bu hissə də 4 sm qaldı. Yuxarıdakı bir-birinə qarşı olan, paralel və bərabər olan tərəflər. Bilirdik ki, buranın ümumi uzunluğu 6 sm idi. Bura qədər olan hissə 4 sm isə, deməli bu hissə olacaq 2 sm. Bura 2 sm-dirsə, deməli burada 2 sm-dir. Artıq biz tapşırığın cavabını tapmaqla yanaşı, digər yaranan kiçik düzbucaqlı tərəflərini müəyyən etdik. Cavab kvadratın tərəfi 4 sm olacaqdır. Çox bucaqlar hansı əlamətlərinə görə qruplaşdırılıb? Soldakı fiqurların hər birinin hansı fiqura aid olduğunu müəyyən edin. Gəlin, burada verilmiş çox bucaqlara bir nəzər yetirək. Gördüyünüz kimi, yuxarıda yazılıb 4 bucaqlıdır, 4 bucaqlı deyil. Gəlin, müəyyən edək ki, soldakı fiqurlar burada verilmiş hansı qrupa aiddir. Birinci başlayaq A-dan. Bu, trapesiyadır, doğrudur. Trapesiya 4 bucaqlıdır. Deməli, ya birinci, ya da ikinci qrupa aid olacaq. Lakin trapesiyanın düz bucağı yoxdur. Odur ki, yazacaq A uyğundur ikinci qrupa. Baxaq B. Burada isə 1, 2, 3, 4. 4 bucağı olduğunu görə bir 4 bucağı sizə verilmişdir. Deməli, yenə bu C-yə baxacaq. Lakin burada verilmiş B variantda verilmiş fiqurun düz bucağı var. Odur ki, o birinci qrupa aid olacaq. Yazaq B 1. C. Bu bir 3 bucaqdır. 3 bucaq isə 4 bucaqlı deyil. Bəs onun, bu fiqurun düz bucağı var mı? Yoxdur. Odur ki, C 4-cü qrupa aiddir. C variantında verilmiş 1, 2, 3, 4, 5. 5 bucağı var. Bu deməkdir ki, o bir 5 bucaqlıdır və düz bucağı var. Odur ki, bu fiqur 3-cü qrupa aid olacaq. Və sonda tapşırıq. Siz də mütləq tapşırığı dəftərinizdə qeyd edin. Dərslik səhifə 67, tapşırıq 6. Fiqurları bir təpədən çıxan və qarşı təpələri birləşdirən parçalarla müxtəlif sayda çubucaqlara bölün və cədvəli doldurun. Mən əminim ki, bu tapşırığı siz sərbəst şəkildə və doğru şəkildə həll edə biləcəksiniz. Sonda isə uşaqlar, bildiyiniz kimi ölkəmizdə, bütün dünyada COVID-19 pandemiyası geniş şəkildə yayılmışdır. Bu xəstəlikdən qorunmaq üçün biz məsafə saxlayırıq. Əllərimizi tez-tez və qaydalara uyğun olaraq təmizləyirik. Tibbi maskalardan istifadə etməyi isə unutmuruq. Öyrəndiklərimizi və bildiklərimizi ətrafımızdakilərlə paylaşmaqla həm özümüzü, həm də sevdiklərimizi qoruya bilərik. Bugünlük dərsimiz bu qədər. Hələlik! Salam uşaqlar, gününüz uğurlu olsun. Uşaqlar, xatırlayırsınız, keçən dərs sizinlə təbiət hadisələri haqqında danışmışdıq. Yağışın əmələ gəlməsi, qarın yağması, küləyin əsməsi haqda danışmışdıq. Uşaqlar, təbiət hadisələri insan müdaxiləsi olmadan baş verən hadisələrdir. Bu günlərdə sizinlə bu mövzunun ardı olaraq digər təbiət hadisələri haqqında söhbət aparacaq. Gecə gündüzün bir-birini əvəz etməsi, fəsillərin dəyişməsi də təbiət hadisələrinə aid olur. Uşaqlar, yəqin fikir vermişsinizsə, səhər açılır, daha sonra günorta olur, sonra axşama doğru hava qaralır və gecə düşür. Bu necə baş verir? Bu, onun əsasında baş verir ki, yer kürəsi öz oxu ətrafında fırlanır. Uşaqlar, bugün sizinlə gecə-gündüzün necə yaranması haqqında danışacağıq. Yerin öz oxu ətrafında fırlanması nəticəsində baş verir. Gəlin, indi bir video çarxa baxaq və bu prosesin necə baş verdiyini özümüz görək. Bütün səma cisimləri kimi yer kürəsi də öz oxu ətrafında hərəkət edir. Təbii ki, biz bu fırlanmanı hiss edə bilmərik və bizə elə gəlir ki, yer dayanıb və günəş hərəkət edir, yəni şərqdən qərbə doğru hərəkət edir. Əslində, günəşdən işıq alan yer kürəsinin hərəkət etməsini alimlər çoxdan sübut etmişlər. Yer kürəsi öz oxu ətrafında qərbdən şərqə doğru hərəkət edir. Yer fırlandıqca günəşə sarı çevrilən tərəfində gündüz, digər tərəfində isə gecə olur. Yerin öz oxu ətrafında tam bir dövrə vurması 24 saat çəkir. Bu 24 saat ərzində yerdə bir gecə və bir gündüz olur. Buna da sutka deyilir.
Uşaqlar, indi sizinlə bir təcrübə eləyəcək və yerin öz oxu ətrafında fırlanmasını öz gözlərimizlə görəcək. Bunun üçün bizə qlobus və əl fənəri lazımdır. İndi əl fənərini yandırırıq və təsəvvür edək ki, bu günəşdir və günəş indi yerin müəyyən bir hissəsinə vurur. Məsələn, gəlin uşaqlar, burada bizim öz Azərbaycanı tapaq və Xəzər dənizi Azərbaycan tapdıq. İndi Azərbaycanda təsəvvür edək ki, günün günorta hissəsidir. Bu zaman qlobusu tərpətmədən onun arxa hissəsində, yəni qlobusun arxa üzündə, onun əksinə olan hissədə isə hava qaranlıq olacaq. Günün gecə hissəsi olduğunu özünüz də buradan artıq şahid ola bilərsiniz, görə bilərsiniz. Deməli, bu necə baş verir? Günəş bir hissəyə düşəndə, günün günorta hissəsi olanda, digər tərəfdə isə gecə olur, axşam olur. Baxın, bunu siz əyani şəkildə də evdə özünüz eləyə bilərsiniz. Uşaqlar, yer öz oxu ətrafında qərbdən şərqə doğru fırlanır. Siz bunu saatın əqrəbinin əksi istiqamətində hərəkət etməsini də baxaraq görə bilərsiniz. Yəni, yer öz oxu ətrafında qərbdən şərqə doğru hərəkət edir. Və buna görə də bəzi ölkələrdə günəşli olanda, digər ölkələrdə isə hava axşam və gecə olur. Buna görə də günəş ilk dəfə şərqdə görünür və şərq ölkələrində qərb ölkələrinkinə nisbətən gün tez başlayır. Və buna uyğun olaraq da şərq ölkələrində gecə də qərb ölkələrinkinə nisbətən tez düşür. Uşaqlar, və bu səbəbdən də müxtəlif ölkələr arasında saat fərqləri yaranır. Məsələn, gəlin Azərbaycan tapaq. Təsəvvür edək ki, Azərbaycanda indi günorta saat 3-dür. Azərbaycandan qərbdə olan ölkələrdə saat fərqi necə olacaq? Bəli, doğrudur, Azərbaycanda olan saatdan geri olacaqdır. Məsələn, Türkiyə Azərbaycandan qərbdə yerləşən bir ölkədir və bu səbəbdən Azərbaycanda tutaq ki, 3 olanda Türkiyədə saat 2 olur və yaxud da İtaliyada o da Azərbaycandan qərbdə yerləşən ölkələrdir. Tutaq ki, Azərbaycanda təxminən 3 olanda o orada saat deməli 12 olur. 3 saat fərqimiz var. Uşaqlar, onu da nəzərinizə çatdırın. Bəs yaxşı, Azərbaycandan şərqdə olan ölkələrdə saat neçə olacaq? Bəli, bizdən irəlidə olacaqlar. Məsələn, Azərbaycanda 3 olanda Pakistanda saat 4 olur. Bizdən 1 saat irəlidə olacaq. Uşaqlar, yəqin ki, sizə aydın oldu müxtəlif ölkələrdə saat fərqləri niyə yaranır? İndi isə gəlin fəsillər haqqında danışaq, fəsillərin necə dəyişməsi haqqında danışaq. Uşaqlar, əvvəlcə yaz fəsli olur, yaz fəslində hər yer əlalvan olur və yaz fəslindən sonra yay fəsli gəlir, yay fəslindən sonra payız fəsli olur, payız fəslində də bol meyvələr olur, havalar getdikcə soyuq olur, sərinləşir və payız fəslindən sonra qış fəsli gəlir. Gördüyünüz kimi bu fəsillər bir-birini əvəz edir. Bəs fəsillər necə dəyişir? Fəsillərin dəyişməsi isə yerin günəş ətrafında fırlanması nəticəsində baş verir. Məsələn, şəkildə də görürsünüz, uşaqlar, yer kürəsi günəş ətrafında dövr edir və bunun səbəbində də ilin fəsilləri yaranır. Yer planeti günəş ətrafındakı, bax, bu cızdığı yol orbit adlanır və öz orbiti ətrafında dövr edir. Yer kürəsi günəş ətrafında 12 aya dövr edir. Bu da 1 ilə bərabər olur. Hər fəslin də özünün ayrı-ayrılıqda ayları olur. Məsələn, yaz ayları mart, aprel, may aiddir. Və yaxud da yazdan sonra yay aylarına iyun, iyul, avqust söyləmək olar. Payız ayları isə sentyabr, oktyabr, noyabrdır. Qış ayları isə dekabr, yanvar və fevral aylardır. Bunlar hər biri fəsillərin aylarıdır. Uşaqlar, yaz mart ayını deyirik, mart ayı yaz ayıdır. Amma mart ayı başlayan kimi yaz daxil olmur. Yaz fəsli martın 21-də daxil olur. Bu da martın 21-də gecə-gündüz bərabərləşməsi nəticəsində baş verir. Martın 21-də gecə-gündüz bərabərləşir və bundan sonra
gündüzlər uzanır, gecələr isə qısalmağa başlayır. Yaz fəslinin daxil olmasına bizim xalqımız xüsusi hazırlaşır. Bunu çərşənbələrimizdə qeyd edirik. Məsələn, su, od, yel və torpaq çərşənbələrini qeyd etdikdən sonra martın 21-də artıq yeni ilin, yeni fəslin, yaz fəslinin daxil olmasını qeyd edirik. Yaz fəslində havalar getdikcə istiləşir, güllər, çiçəklər açır, hər yer əlalvan olur, yaşlı rənglərə boyanır. Yaz fəslindən sonra isə yay fəsli gəlir. Yay fəsli isə iyun ayının 22-sində daxil olur. Yay fəslində də gündüzlər uzanır, gecələr isə qısalır. Yay fəslinin ayları bayaq da qeyd elədik. İyun, iyul və avqust aylarıdır. Yay fəslindən sonra payız fəsli gəlir. Payız fəslində gecə-gündüz bərabərliyi baş verir uşaqlar. Payız fəslində sentyabr ayının 23-də gecə-gündüz bərabərliyi baş verir və bunun səbəbində gündüzlər artıq qısalmağa başlayır, gecələr isə uzanmağa başlayır, havalar getdikcə soyuyur, yağışlar yağır. Payız fəslindən sonra qış fəsli gəlir. Qış fəsli dekabrın 22-sində daxil olur. Qış ayları dekabr, yanvar və fevraldır. Qışda havalar soyuq olur, sanki təbiət yatır, hər yer yarpaqlar tökülür, ağaclar çılpaq olur. Bu həm də özünü heyvanlarda da göstərir. Heyvanların da bəziləri, porsuqlar, müxtəlif gəmiricilər, tülkülər, ayılar qış yuxusuna gedirlər. Və yenidən yaz gələndə təbiət oyanır, hər yer əlalvan rənglərə boyanır. Beləliklə fəsillər bir-birini əvəz edir. Uşaqlar, gəlin bugünkü dərsimizdə nə öyrəndik, onu bir daha xatırlayaq. Gecə və gündüzün yaranması yerin öz oxu ətrafında fırlanması ilə bağlıdır. Yer kürəsi öz oxu ətrafında fırlanan zaman yerin günəşə sarı çevrilən tərəfində gündüz, günəş işığı düşməyən tərəfində isə gecə olur. Fəsillərin dəyişməsi isə yerin günəş ətrafında fırlanması nəticəsində baş verir və fəsillərin dəyişməsi də, gecə-gündüzün bir-birini əvəz etməsi də təbiət hadisələridir. Əziz balalar, indi sizə bir tapmaca söyləyəcəm. Görüm, tapa biləcəksinizmi? Diqqətli olun. Babanın bir çuxası var, 12 cibi. Cibinin hər birində 30 düymə. Hər düymənin bir üzü ağ, bir üzü qara. Sizcə bu nədir? Bəli, dostlar, doğrudur. Babanın bir çuxası var. Bu, ili təmsil edir, bir il. 12 cibi, 12 ayı təmsil edir. Cibinin hər birində 30 düymə. Bu, ayın günlərini təsvir edir. Hər düymənin bir üzü ağ, bir üzü qara. Yəni, gecə və gündüz. Yəqin siz də tapdınız, əziz dostlar. Növbəti tapşırıqdır, uşaqlar. Əgər bugünləri diqqətlə dinlədinizsə dərsimizi, bu sualı asanlıqla tapa biləcəksiniz. Bunlardan biri yerə aid deyil. Günəş ətrafında hərəkət etməsi, ay ətrafında hərəkət etməsi, yoxsa öz oxu ətrafında hərəkət etməsi? Bəli, dostlar, doğrudur. Yer ay ətrafında hərəkət etmir. Yer günəş və öz oxu ətrafında hərəkət edib və bunun nəticəsində də gecə-gündüz yaranır, fəsillər dəyişir, amma ay ətrafında hərəkət etmir. Uşaqlar, burada isə krossword həll eləmək lazımdır bu tapşırıqda. Xatırlırsa, keçən dərslərimizdə də biz krossword həll eləmişdik. Açar sözümüz verilib, Novruz sözüdür. Novruz sözündə olan hərflərdən istifadə edərək digər sualların da cavablarını tapmağa çalışacağıq. Birinci sual aylardan biri. Birinci sual 4 hərfdən ibarətdir, sonu N hərfi ilə bitir. Gəlin, baxaq, bu hansı ay ola bilər? İyun ayı, doğrudur. Qeyd edirik bura, iyun. Növbəti, ikinci sual, fəsil adı. 3 hərfdən ibarətdir, sonu Z ilə bitir. Bu nə ola bilər uşaqlar? Yaz, doğrudur. Yaz fəsili. Üçüncü sual, yay ayı. Yay ayı, ikinci hərf V, avqust. Dördüncü sual, qışda yağan yağıntı növü. Bu nə ola bilər uşaqlar? Qar, doğrudur.
5-ci sual. 1 gecə gündüz. Bugünkü dərsimizdə biz bu məlumatı öyrəndik. 1 gecə gündüz necə adlanır? Sutka. 1 sutka 24 saatdır. Və sonuncu, 6-cı sual. Yerin günəş ətrafında yolu. Bu məlumatı da biz bugünkü dərsimizdə öyrəndik. Yerin günəş ətrafında cızdığı dairə, onun getdiyi yol nə adlandı uşaqlar? Orbit. Afərin sizə uşaqlar. Yəqin ki, siz də mənimlə birlikdə krossvordu düzgün həll elədiniz. Uşaqlar, sizdə tapşırığım fəsillərin dəyişməsi nə ilə bağlı olması, fəsillərin dəyişməsi ilə təbiətdə baş verən hadisələri ardıcıllıqla yazmanız olacaq. Dərsimiz bu qədər uşaqlar, sonda sizə bir tövsiyəm də olacaq. Koronavirus xəstəliyinin gündən günə artdığı bir dövrdə gigiyena qaydalarına əməl etməyi, əllərinizi tez-tez sabunla yumağı, tibbi maskalardan istifadə etməyi unutmayın. Qaydalara riayət edək ki, sağlam qalaq. Bugünü bu qədər, sağ olun, növbəti dərslərdə görüşərik. Salam əziz uşaqlar, bugünkü dərsimiz musiqi əsərlərinin emosional xarakteridir. Əziz uşaqlar, biz keçən dərsimizdə aydınlaşdırdıq ki, musiqi ifadə vasitələri musiqinin ifadəli oxunmasına kömək edir. Mahnının mətni onun melodiyasının xarakterinə təsir edir. Bugün isə biz sizinlə müxtəlif intonasiyaların musiqi əsərlərinin yaranmasındakı rolunu aydınlaşdıracağıq. Musiqi frazası, melodiyası və musiqi piyesləri, hətta böyük həcmli əsərlər belə olsa, onların bir neçə özəyi olur. Bu özəklər, bu melodiyalar bir-birindən fərqlənir və ona görə də biz bir musiqi əsərlərini digərlərindən fərqləndiririk. Bu musiqi özəkləri melodiya ilə, melodiyanın ritmi ilə, ritmik rəqsvari templə, dinamik işarələrlə özünü biruzə verir. Məsəl üçün, elə əsərlər var ki, qəmli əsərlərdir. Onlar bir az yavaş səslənirlər, asta tempdə olurlar. Elə əsərlər də var ki, qəhrəmani ruhdadırlar. Bu əsərlər tez tempdə olurlar, bir az yüksək səslə ifa edilirlər. Elə əsərlər də var ki, şən xarakterlidirlər. Onların tempi tez və qısa notlardan istifadə edərək bu mahnıları biz oxuyuruq, rəqs edirik və yaxud musiqi alətlərində ifa edirik. Müəyyən xarakterli musiqinin yaranmasında biz nədən istifadə edə bilərik? Bu suala cavab tapmaq üçün gəlin sizinlə dahi Azərbaycan bəstəkarı Üzeyir Hacıbəylinin Cəngi musiqi əsərini dinləyək. Əziz uşaqlar, Cəngi əsərinin xarakteri necə idi? Bəli, qəhrəmani və mübariz xarakterli musiqi əsəridir. Bu əsəri dinlədikcə, ürəyimiz qəhrəmanlıq hissləri ilə, mübarizlik, cəngavərlik hissləri ilə dolur. İndi isə gəlin sizinlə Qara Qarayevin fikirli fortepiano piyesini dinləyək. Əziz uşaqlar, bu musiqinin xarakteri necə idi? Bəli,
Qara Qarayevin fikirli fortepiano piyesi çox qəmgin xarakterlidir. Əziz uşaqlar, indi isə gəlin sizinlə Musa Mirzəyevin Bahar Teranələri musiqi əsərini dinləyək. Musa Mirzəyev Bahar Teranələri musiqi əsərini Gəl Gözəlim Azərbaycan xalq mahnısının əsasında bəstələmişdir. Gəlin dinləyək. Uşaqlar, bu musiqi əsərinin xarakteri necə idi? Bəli, cavablarınızı eşidirəm. Bu musiqi əsəri şən xarakterli idi. Əziz uşaqlar, bəs bəstəkarlar bu əsərləri necə bəstələyirlər? Necə edirlər ki, bir əsər qəmli, bir əsər qəhrəmani, o birisi əsər isə şən xarakterli olur? Cəngi əsərində Dahi Üzeyir Hacıbəyli tez tempdən istifadə etmişdir. Dinamik forte işarələrindən istifadə etmişdir. Və bununla da biz cəngi musiqi əsərinin qəhrəmanlıq ruhunda olduğunu hiss etdik. İkinci dinlədiyimiz əsərdə Qara Qarayevin fikirli fortepiano piyesində bəstəkar asta tempdən, piano dinamik işarələrindən istifadə etmişdir. Və burada biz bu əsərin qəmli olduğunu hiss etdik. Musa Mirzəyevin Bahar Teranələri əsərində isə bəstəkar şən xarakterli musiqidən istifadə etmişdir. O bunu necə etmişdir? Tez tempdən istifadə etmişdir, bəli, yüksək registrdən istifadə etmişdir, forte dinamik işarələrindən istifadə etmişdir. Bəli, bununla da biz nəticədə deyə bilərik ki, hər musiqi əsərinin özəyi onun xarakterinə təsir edir. Əziz uşaqlar, indi isə gəlin sizinlə mahnı öyrənək. Bu günləri biz sizinlə Qərənfil mahnısını öyrənəcəyik. Mahnını bəstəkar Səid Rüstəmov, şair Mir Mehdi Seyidzadənin sözlərinə bəstələmişdir. Gəlin sizinlə mahnını öyrənək və oxuyaq. Qərənfilim açıb dünçə, yarpaqları incə, incə. Uşaqlar, burada bəstəkar mardetdən istifadə etmişdir. Mardet notların bəzək işarəsidir. Orada biz notları yuxarı-aşağı oxuyuruq. Məsəl üçün, əgər mardet do notunun üzərində yazılıbsa, biz bu cür oxuyuruq. Narado! İndi isə gəlin sizinlə mahnını oxuyaq. Qərənfilim açıb günçəm Yarpaqları incə, incə Qərənfilim açıb günçə Yarpaqları incə, incə Ətir yayır hər tərəfə Bağçamızda meh əsdikcə Çağı
Dersimiz bununla bitti. Əziz uşaqlar, özünüzü və ailənizi qorumağı unutmayın. Tez-tez əllərinizi yuyun, ara məsafəsi saxlayın, bilmədiklərinizi böyüklərdən soruşun. Sağ olun, hələlik.